Bura. Berdan'ı vuran simersin. Bu Berdan'ı vuran simersin. Bizimkiler vurup bura. Biz şuna koy. Ona... Dostlar, videonu izlememişten evvel kanala abone olun. Sosyal şəbəkələrdə vətən müharibəsi zamanı Azərbaycan ordusu tərəfindən məhv edilən Ermənistan silahlı qüvvələrinə məxsus Simerçin qalıqlarının daha bir görüntüləri yayılıb. Görüntülər işğaldan azad edilən ərazilərimizdə hərbi qulluqçularımız tərəfindən çəkilib. Bildirilib ki, düşmən həmin Simerçilə ötən il oktyabrın 28-də Bərdə şəhərində dinç əhalini və mülki infrastrukturu ateşə tutub. Simerçin lülələridir. Bu da motor deyir. Motorudur. Hadi burada partlayıcı maddələr var, ehtiyatlı ol. Darba dağına ol. Oktyabrın 30-unda Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumata görə Bərdə şəhərində dinç əhalini və mülki infrastrukturu ateşə tutan Ermənistan silahlı qüvvələrinə məxsus Simerç yaylı atəşli reaktiv sisteminin atəş mövqeyi bölmələrimiz tərəfindən aşkar edilib. Oktyabrın 29-u saat 15:18 radələrində bölmələrimizin dəqiq atəşi ilə düşmənin Simerç yaylı atəşli reaktiv sistemi məhv edilib. Nazirlik qeyd olunan reaktiv sistemin məhv edildiyi anın video görüntüsünü də yaymışdı. Xatırladaq ki, 2020-ci il oktyabrın 28-də saat 13 radələrində düşmənin silahlı birləşmələri tərəfindən Bərdə şəhərinin dinç sakinlərin sıx hərəkətdə olduğu və ticarət obyektlərinin yerləşdiyi əraziyə beynəlxalq hüquqla qadağan olunmuş kaset bombalarından istifadə etməklə zərbələrin endirilməsi nəticəsində 20-dən çox mülki şəxs həlak olub, 70-ə yaxın şəxs isə yaralanıb. Şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə və nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Şərəfsizlər Bərdəni bax buradan vurur. Radiatordur.